Salam. Hər vaxtınız xeyirli olsun istəyik tamaşaçılar. Antivirus proqramının növbəti buraxılışı efirdədir. Bu gündə yəqin ki, aparıcı kimi məni görüb və qərara gəldiniz ki, mövzumuz endokrinologiya barəsində olacaq. Diqqətiniz bizdə olsun, çünki bu gün sizə çox maraqlı mövzu, osteoporoz barəsində maraqlı məlumatlar verəcək. Ekranlara yaxın əyləşin. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Hörmətli tamaşaçılar, verilişimizə keçməmişdən əvvəl, daha doğrusu mövzumuza başlanğıc verməmişdən əvvəl mən istərdim bizi izləyən tamaşaçılarımızı, xüsusilə bizim endokrin mərkəzin pasientlərini və o endokrin mərkəzin qurucularından olan öz bilik və bacarığı ilə, öz həyat eşqi ilə, öz həyat sevgisi ilə, həkimliyə bağlılığı ilə bütün həkimlərdən seçilən və onun əziyyəti nəticəsində hal-hazırda endokrin mərkəzdə fəaliyyət görsədən endokrinoloqlar yetişmiş Fəridə xanımın xatirəsini anaq. Fəridə xanım uzun sürən xəstəlikdən sonra qəflətən rəhmətə getdi. Allah ona qəni-qəni rəhmət eləsin. Və mən onunla oxuyan bir tələbə yoldaşı kimi, eləcə də bir xəstəxanada çalışan həmkar kimi, uzun illərdir bərabər çalışırıq. Mən deyərdim ki, bəlkə də Azərbaycanda diabetologiyanı onu qədər bilən həkimlər barmaqla sayılasıdır. Çünki diabetin ən ağır formasının, ən ağır fəsadlarını o insan öz üzərində gəzdirirdi. Və biri var həkim kimi hər hansı bir xəstəlik barəsində məlumatın ola, biri var özün o problemlərin içərisində yaşayasan, gənclikdə kiminsə səhvi ucbatından, hansısa həkimin səhvi ucbatından o vəziyyətə düşüb, lakin özü bunu yaşayaraq insanlara bu fəsaddan əziyyət çəkməməkdə köməkli edirdi. Allah ona bir daha qəni-qəni rəhmət eləsin. Və istərdim, verilişimizə başlamamışdan əvvəl, çəkiliş qrupumuzun klinikada Fərdə xanım barəsində hazırladığı kiçik bir süjeti izləyək, ondan sonra söhbətimizi davam etdirək. Mən ürək sözlərimi deməklə bəlkə də müxtəlif bir neçə sayda veriliş Fərdə xanımı həss eləmək mümkündür, yenə də bitməz. Bir, onu bilirəm ki, Fərdə xanım bəlkə də dünya həkim kimi gəldi və həqiqətən öz həkimliyi missiyasını yerinə yetirərək də rəhmətə getdi. Allah ona bir daha rəhmət eləsin. Studiyamızın qonağı endokrin mərkəzinin endokrinoloqu Fərdə xanım İsmailzadədir. Fərdə xanım bizim həyatımızda önəm verdiyimiz həkimlərdən biriydi. Onun həyata olan sevgisi, bacarığı, savadı, xəstələrə olan münasibəti, həkimlərə olan münasibəti ilə hamımıza nümunə göstərirdi. Biz ondan çox dəyərli məlumatlar öyrənirdik. Hər zaman bizə kömək olurdu. Həm tibbi cəhətdən, həm mənəvi cəhətdən nə problemimiz olurdusa, həmişə Fərdə xanım bizə hazır idi hər bir vəziyyətdə kömək eləməyə. Onun ölümü hamımızı çox biz sarsıtdı. Yəni, biz hələ də buna inana bilmirik. Allah rəhmət eləsin, ruhu şad olsun. Allah əzizlərinə, doğmalarına səbir versin. В моей памяти Фарида ханум останется такой, какой я знала её при жизни. А именно жизнерадостной, красивой, интеллигентной, с утончённым вкусом. В её лице мы потеряли надёжного друга, хорошего человека. Она была потрясающим клиницистом и врачом от Бога. Мы могли с ней часами говорить о медицине, о науке, об искусстве и, в принципе, о жизни. Еще раз повторюсь, что для нас это большая утрата, и нам будет ее очень не хватать. Hal-hazırda biz Fərdə xanımın otağındayıq. Fərdə xanım masası arxasında əyləşmişəm mən və belə bir vəziyyətdə əslində Fərdə xanım haqqında danışmaq mənim üçün çox çətindir. Ancaq istəyərdim ki, Fərdə xanım haqqında bir neçə cümlə də olsa öz
təəssüratlarımı deyim, bölüşüm. Fərdə xanım erkən uşaqlıq yaşlarında çox ağır bir xəstəliyə tutulmasına baxmayaraq, çox böyük həyat eşqi olan bir insan idi. Hətta ömrünün son anlarına qədər, son saniyələrinə qədər hətta o xəstəliyi ilə mübarizə apardı. Onda olan bu cür yüksək həyat eşqi bizim hər birimizi heyrətləndirirdi. Çox dəyərli bir insan olmaqla yanaşı, həm də çox dəyərli bir həkim idi. Bir həkim kimi o bizə nümunə idi hər birimizə. Fərdə xanım mənim xatirimdə həmişə gözəl bir insan, həm də gözəl bir həkim kimi qalacaq. Allah ona rəhmət eləsin. Fərdə xanım, Allahdan sizə rəhmət diləyirəm. Siz həmişə bizim üçün, biz həkimlər üçün örnək bir qadın olmuşsunuz. Sizə həmişə o möhkəm iradənizlə, həmişə gülər üzünüzlə və hamımıza örnək olacaq, hamımızı səhətə də aparacaq o gözəl zövqünüzlə xatırlayacaq. Hörmətli tamaşaçılar, verilişimizə keçid almaq istəyirəm. Bugünkü mövzumuz fərqinə varmadığımız, lakin bizim həyatımızda böyük önəm daşıyan, xüsusilə bizim dayaq hərəkət sistemimizdə böyük əhəmiyyət kəsb eləyən, çoxlarımızın fikir vermədiyimiz və buna görə yaşlandıqca problemlərə daha çox düçar olmağımıza gətirib çıxardan bir qrup xəstəliklər, hansı ki osteoporoz barəsində söhbət açmaq istəyirik sizə. Osteoporoz dedikdə bəzi insanlar bu barədə məlumatları var. Osteoporoz nədir? Kövrək sümük deməkdir. Yəni, öz sementini, özlüyünü itirmiş sümük toxuması deməkdir. Kalsiyini itirmiş sümük toxuması deməkdir ki, bu halda hamı elə düşünür ki, yəqin ki, sınıqlar meydana gəlir. Bu tək sınıqlarla bağlı deyil. Ümumiyyətlə, bu xəstəliyin gətirib çıxarmağı böyük bir endokrinoloji pozğunluğun, endokrinoloji yer dəyişmənin nəticəsində nəticə olaraq meydana gələn problemdir ki, bu, hər bir insanı gözləyir. Yaş artdıqca bu xəstəliyə düçar olan insanların sayı həndəsi silsilə ilə artır. Bunun sonuçda insanın konfortsuz yaşamağına gətirib çıxardır. Ağır fəsadlarına, ölümünə qədər gətirib çıxaran ciddi bir xəstəlikdir. Və biz hamılıqla, istər kişi cinsi olsun, istər qadın cinsi olsun, həyatımızın bəlli bir yaşından sonra, xüsusilə 30 yaşından sonra və bir sıra qrup əməliyyat keçirmiş insanlar isə lap gənc yaşlarından bu xəstəliklə mübarizə aparmağı başlamalıyıq. Gözləməliyik ki, bizi osteoporoz nə vaxtsa gözləyir. Bunun zamanını maksimum uzatmağa çalışaq ki, bəlkə də ölümümüzə qədər bu problemlə üzləşməyik. Bax, məhz bu mövzuya açıqlama vermək üçün studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Endokrin Mərkəzinin həkim endokrinoloqu Aslanlı Dilşad xanımdır. Dilşad xanım, studiyamıza xoş gəlmişsiniz. Sağ olun. Bəzən insanlar osteoporoz deyəndə travmatoloji bir bölümü nəzərdə tutur. Halbuki bu, endokrinologiyadan qaynaqlanan bir problemdir. Travmatologiya isə axırda nəticə itibarilə, sınıqlar meydana gələndən sonra travmatologa üz tutur bu xəstələr. Bax, bizi hal-hazırda tamaşaçılarımız izləyir. Mən istəyərdim ilk olaraq, osteoporoz nədir? Osteoporozun yaranma səbəbləri nədir? Bax, buradan başlayaq ki, ondan sonra söhbətimizi davam edək. Osteoporoz deməli, sümük əriməsi deməkdir. Adətən insanlarda 18-20 yaşa qədər sümük formalaşması baş verir, yəni sümük yaranma prosesi baş verir. 35 yaşa qədər isə bu proses pik nöqtəsinə çatır. 35 yaşdan sonra isə sümük ərimə prosesləri başlanır. Bu zaman burada kişi cinsi, qadın cinsi, yediyimiz qidalar, hərəkətlilik, risk faktorları, siqaret çəkmə, alkoqoldan istifadə eləmə, xroniki bir xəstəlik, steroid qəbul edən xəstələr, yəni bunlar daha çox risk qrupuna aiddirlər. Qeyd elədiyim kimi, qadınlarda və kişilərdə fərqli olur. Nəyə görə? Qadınlarda deməli, menopauza keçin vaxtına görə, yəni 40 yaş, 45 yaşdan yuxarı qadınlarda osteoporoz riski daha
qabaqda gedir. Çünki estrogen hormonu azaldığına görə sümüklərdə kalsiumun miqdarı da azalmağa başlayır. Bu müddətdə də xəstələr tam kontrolda olmalıdırlar. Kişilərdə bu proses daha yəni irəli yaşlarda müşahidə oluna bilər. Ümumiyyətlə hər bir orqanizmdə olan hər bir toxumalarda, orqanlarda tamaşaçılarımız bilsin ki, özünü yeniləmək prosesi var. Yəni hər bir orqanın elə Allah Taala ana bətnində yaratdığı hüceyrə ilə ömrün axırına qədər davam eləmir. Yəni hər gün hər bir orqanın hüceyrəsi bəlli bir gündən, bəlli bir saatdan, bəlli bir aydan sonra yeniləşməyə başlayır ki, bu sümük toxumasına da aiddir. Yəni sümük əmələ gəlmə prosesi var, sümük dağılma prosesi var. Yetkinlik yaşına qədər sümük əmələ gəlmə prosesi sürətli olur. Daha doğrusu sümük dağılma prosesindən çoxluq təşkil edir. Məhz ona görə də skelet formalaşır, insan böyüyür. Yetkinlik yaşında özünün pik növbəsi nöqtəsinə çatır. Və yetkinlik yaşından Dilşad xanımın qeyd etdiyi kimi 35 yaşına qədər sümük əmələ gəlmə prosesi ilə sümük dağılma prosesi demək olar ki, bərabər gedir. Tutalım loru dildə desək, 10 hüceyrə dağılırsa 10 hüceyrəsi yenidən əmələ gəlir. Lakin 35 yaşından sonra isə sümük dağılma prosesi sümük əmələ gəlmə prosesini üstələyir. Artır və sümüklər artıq dağılmağa, ovulmağa, kövrəlməyə başlayır. Bunun da təbii ki səbəbləri var. Və növbəti sualımız məhz bu barədədir, Dilşad xanım. Ümumiyyətlə, osteoporozun, yəni sümük dağılmasının yaranma səbəbləri hansılardır? Orqanizmdə D vitamini kalsium mübadiləsində pozğunluqlar yaranır birinci növbədə. D vitamini nədir? D vitamini bir hormondur, steroid tərkibli bir hormondur. Orqanizmdə necə sintez olunur? Ultrabənövşə şüaların dəriyə təması nəticəsində. Günəş şüalarının təsir nəticəsində dərdə sintez olunur. Bunun sintez olunması üçün müəyyən saatlar lazımdır. Yəni saat 9-dan gün orta 1-ə qədər orqanizmdə D vitamini sintezi olunur. Deməli, buna görə heç bir qoruyucu kremlərdən istifadə olunmamalıdır. Burada müəyyən kənara çıxmalar var, hansılardır? Hansılar ki, kök xəstələrimizdir, hansılar ki, dərisinin rəngi tünddür. Yəni, açıq rəngli dərili olan insanlarda D vitamini sintezi daha tez olur. Tünd rənglilərdə isə bundan 3-4 qat zəif olur. Və dərinin rəngi, çəhrayı rəngi alana qədər ultrabənövşə şüalar qəbul olunmalıdır. Bu, mütləq deyil ki, dəniz kənarına getmək olsun, hətta balkonda da və yaxud da ki, həyətdə də oturmaq olar. Lazımdır ki, bədənin əsas 70%-nə günəş şüası təsirinə məruz qalsın. Bax, məhz Dilşad xanım, xəstələrimizi bu sual düşünürük ki, mən elə yayda bir ay getdik, bağda qaldıq və yaxud dəniz kənarına getdik. Mən 15 gün, 20 gün intensiv günəş şüaları almışam. Bax, bu barədə fikrinizi bilmək istərdim ki, bu müddət kifayətdirmi illik D vitamin sintezi üçün? Xeyr, kifayət eləmir. Nəyə görə? Çünki bədənin 70%-nə günəş şüası təsir eləməlidir. Bu zaman yəni ən azı şortikdən istifadə eləməlidir xəstələrimiz. Yəni ayaqlar günəş şüasının təsirinə məruz qalmalıdır və qollar açıq olmalıdır. Yəni 70 də olmasa 50% qalır bu zaman. Və 3 ay müddətində ən azı bu olmalıdır. Çünki D vitamini olan tələbat hər bir insanda 19-75 yaş arası insanlarda 1500-2000 təsir vahididir. Yəni bu təsir vahidi bizim gündəlik tələbatımızı ödəyir. Bunu ödəməyəndə isə artıq D vitamini əksikliyi yaranır və bunlarda depolaşır və kəskin çatışmamazlığa gətirib çıxardır. Və bununla birlikdə kalsiumda olan tələbat da 1200 mikroqram arası olmalıdır. D vitamini əsasən 30-dan yuxarı olanda yetərli, 20-30 arası normal, 20-dən arası çatışmamazlıq, 10-dan aşağı olanda isə kəskin çatışmamazlıq olur. Yəni bu zaman bizim müalicə taktikamız fərqli olur. 10-dan aşağı olanda yükləmə dozasından istifadə edirik, həftədə bir dəfə 50 min təsir vahidindən, sonra isə idamə dozu ilə davam edirik müalicəmizi. Burada bir kənara çıxma var, nədir bu? Yəni kök insanlar, obezitəsi olanlar, bədən kütlə indeksi 30-dan yuxarı olanlar, bu zaman biz bunu 2 qat artırırıq. Çünki bunlarda sorulma prosesi zəif gedir. Bədəndən D vitamini sorulması zəif getdiyinə görə bu zaman yükləmə dozamız da artıq olur. Və malabsorpsiya sindromu olanlarda da həmçinin D vitamininin dozalanması fərqli olur. Bir də onu qeyd eləmək istəyirəm ki, hamilələrə də D vitamini mütləq vacibdir. Gələcəkdə uşağın rəxit olmaması üçün D vitamini ilə birgə, yəni kalsiumu da qəbulu vacib şərtlərdən biridir.
yəni burada artıqlıq da ziyandır, əksikliyi də ziyandır. Yəni ona görə hamilələrdə hamiləlik müddətində D vitamini və kalsium yoxlanmalı və ona uyğun şəkildə müvafiq müalicə aparılmalıdır. Dilşad xanım, söhbətimizə ara verək, çünki reklam fasiləmiz var. Reklamları izləyək, sonra söhbətimizi davam etdirək. Dilşad xanım, bax, D vitaminin mən istərdim siz, tamaşaçılarımız bizə izləyir, təkcə bu kalsifosfor mübadiləsindən başqa orqanizmdə hansı xəstəliklərin yaranmasında rolu var? Bax, o barədə də. Deməli, D vitamini immun sistemin regulyatorudur. Yəni, immun sistemin zəifləməsi ilə əlaqədar nə xəstəlik meydana çıxırsa, bunun başında D vitamini durur. Həmçinin, deməli, immun sistemi xəstəliklərindən autoimmun tiroidit, yəni Hashimoto xəstəliyi, birinci tip şəkərli diabet xəstəliyi də bu fonda meydana gələ bilər. Həqiqətən, bax, immun sistemin regulyatoru olduğu üçün immun sistemi ilə bağlı bütün xəstəliklər, istənilən orqan və sistemin xəstəliklərin demək ki, başında D vitamini durur. D vitaminin orqanizmdə olan kalsifosfor mübadiləsindən əlavə, baxın ki, nə qədər təsirləri var, nə qədər müdafiə funksiyaları var. Məhz buna görə də bu vitamin artıq hormon adlandırılır. Necə ki, endokrin vəzlərin ifraz elədiyi hormonlar, bu da dəridə sintez olunan bir hormon sayılır. Bəs Dilşad xanım, qeyd etdi ki, osteoporozun yaranmağında səbəb kalsium ionlarının azalmağıdır. Yəni, sümüyün özüllüyünün azalmağıdır. Buna D vitamin nə cür təsir göstərir? Nəyə görə D vitamin çatmamazlığı sümükdə kalsiumun azalmağına gətirib çıxar? D vitamin çatmazlığı olduqda, orqanizmdə qıda vasitəsilə qəbul elədiyimiz kalsium qıdalarının sorulması prosesi pozulur. Və ona görə sümüklər başlayır orqanizmdən kalsiumu qovmağa. Bunun nəticəsində də kalsium çatışmamazlığı və D vitamini çatışmamazlığı bir arada olur. Yəni, müalicədə də biz təkcə D vitaminə yox, kalsiumdan birgə D vitamini verilməlidir. Bax, həqiqətən insan orqanizminin yaşamağı üçün, tamaşaçılarımız istərdim bilsin, bax, yeyirik, gülürük, danışırıq, əzərlərimiz hərəkət edir, bura ürək əzərləri də aiddir, bütün ətrafımızdakı əzərlər də aiddir, mütləq kalsium ionları olmalıdır. Çünki məhz bu sinir əzələ keçiriciliyin kalsium ionlarının hesabına olur. Və bu kalsium ionları Allah-u Teala insan orqanizmini elə mürəkkəb yaradıb ki, məhz sümüklərdə depolaşır. Bax, həqiqətən Dilşad xanımın qeyd etdiyi kimi, D vitaminin immun sistemi xəstəliklərinin regulatoru olmağından yanaşı, bağırsaqlardan kalsiumun sorulma prosesində iştirakı da önəmlidir. Məhz D vitamin çatmayanda qida ilə qəbul elədiyimiz kalsium bağırsaqdan kifayət qədər sovrula bilmir və insan qida ilə az kalsium qəbul etmiş olur. Amma bizim yaşamağımız üçün bu kalsium ionlarına ehtiyacımız var. Bədən artıq öz sümüklərin əritməyə başlayır. Və əritməyə başlayır, bu halda sümüklər kövrəlməyə başlayır. Təbii ki, bax, məhz ona görə də qeyd etdiyiniz kimi kalsiumdan D vitaminin birgə qəbulu orqanizm üçün vacibdir. Dilşad xanım, bəs D vitamin çatmazlığı olanda hansı hallar olur? Ümumiyyətlə, insanlar onlarda hansı şikayətlər meydana gələndə düşünməlidirlər ki, bunlarda D vitamin çatmamazlığı var. D vitamin çatmamazlığı olduqda xəstələrdə əsəbilik, gərginlik, yorğunluq, halsızlıq, əhval-ruhiyyənin pisləşməsi, saç tökülməsi, dırnaq qırılması, yəni bu şikayətlər əsasən kalsiumun azalmasına bağlı olan şikayətlərlə üst-üstə düşür. Yəni D vitamini az olur, kalsium da orqanizmdə azalır. Ona görə bu şikayətlər dişlərdə süt dişlərinin gec tökülməsi, daimi dişlərin gec çıxması, damaqlarda parasteziyalar, əllərdə, ayaqlarda qarışqa gəzmə hissi, kürəkdə, bel nahiyəsində olan ağrılar, dizlərdə olan ağrılar. Yəni, bunlar D vitamin çatışmamazlığı nəticəsində əmələ gələn şikayətlərdir. Əsasən də saç tökülməsi xəstələr daha çox narahat eləyir, gözdə konyunktivədə olan dəyişikliklər xəstələrdə narahat eləyir, dəri quruluğu olur, dəri çatlaması olur daha çox xəstələrimizdə. Dilşad xanım, bax, bu xəstəliklərin diaqnostikasını qoymaqda bizə nə kömək eləyir? Hansı müayinə metodları var ki, insanlar düşünsünlər ki, bunlarda bu problem var. Bəzi insanlar düşünürlər ki, sadəcə qanda kalsiumu yoxlamaqla bilirlər bunlarda kalsium azdır və çoxdur.
Bax, bu fikrə münasibətinizi bilmək istərdim. Təkcə qanda kalsiumu yoxlamaqla bizə yetərincə məlumat əldə edə bilmirik. Nəyə görə? Çünki vitamin D, kalsium, fosfor, magneziyum, parat qarmon, yəni bunlar kompleks şəkildə yoxlanmalıdır və müalicə də kompleks şəkildə getməlidir. Kalsium normal ola bilər və yaxud da ki, aşağı sərhəddə yaxın ola bilər. Amma orqanizmdə D vitamini olmasa, yəni bunlarda sorulma prosesi pozulur. Yəni biz əlavə verdiyimiz kalsium da bu kalsiumu bərpa eləmir müalicə nəticəsində. Son vaxtlar parat qarmonun yüksəkliyi ilə biz rastlaşırıq. Bu nə deməkdir? Yəni sümük əriməsinə doğru gedən bir prosesdir. Yəni osteoporoza gedən bir yoldur. Biz bu zaman yəni xəstəni osteopeniya, osteoporoz diaqnozuna qoymaq bizə lazım gəlir. Bu zaman biz densitometriya müayinəsinə müraciət edirik. Densitometriya müayinəsi nədir? Sümük sıxlığının ölçülməsi deməkdir. Burada T və Z skorlarından istifadə olunur. Yəni açıq bir şəraitdə rentgen müayinəsi kimi bir müayinə metodudur. Biz sümük sıxlığında olan dəyişikliyə əsasən sonrakı müalicə taktikamızı ona uyğun şəkildə seçirik və o qədər xəstələrimiz var ki bizim, yəni biz osteoporozdan osteopeniyaya doğru yəni onu azaltmışıq və təkrar densitometriya müayinələri nəticəsində müalicənin effektivliyini görmüşük. Densitometriya müayinəsi daha çox kimlərə aparılır? 65 yaşdan yuxarı kişilərdə, postmenopauzal qadınlarda, deməli, osteoporozu, osteomaliasiyası olan, raxitliyi olan xəstələrimizdə, steroid qəbul edənlərdə, siqaret çəkənlərdə, bədən kütlə indeksi 30-dan yuxarı olanlarda densitometriya müayinəsinə müraciət edirik. Hamiləlik müddətində densitometriya müayinəsi aparmaq olmaz. Əgər kəskin dəyişiklik varsa, biz gözləyirik, hamiləlik müddəti başa çatır. Başa çatdıqdan sonra postpartum müddətdə əgər şikayətlər geri dönmürsə, bu zaman densitometriya müayinəsinə müraciət edirik. Hamiləlik müddətində orqanizmdə kalsium artıqlığı ola bilər. Yəni bayaq qeyd elədiyimiz kimi əksikliyi kimi artıqlığı da ziyandır. Bu zaman biz bir məqam var ki, yəni biz kalsium artıqlığı olduqda xəstələrdə ürək bulanma, qaytarma, baş ağrıları, halsızlıq. Yəni bu simptomlar hamiləliyin öz simptomları ilə qarışdırıla bilər. Yəni bunları önləmək üçün qanda kalsiuma baxılmalı və buna müvafiq olaraq qanda kalsium miqdarı azaldılmalıdır. Əsasən də ionizə olunmuş kalsiuma baxılır. 9 mikroqramın üzərində olanda orqanizmdə kalsium zəhərlənməsi olur. 4.5-in altında olanda isə orqanizmdə kalsium azlığı olur. Dişat xanım, bax o qeyd etdiyiniz ki, bəzən xəstələr gəlir, yalnız kalsium yoxlayır. Məndə kalsium normaldır. Və söhbətimizdə qeyd etdik ki, bədəndə kalsium çatmayanda orqanizm sümüklərin başlayır əritməyə ki, qanda kalsium səviyyəsi normada saxlasın. Və həmin an xəstə qan verir, kalsium normaldır. Amma bu nəyin hesabına normaldır? Normal qidalanırsam mı normaldır, yoxsa sümüklərin əriyirmi normaldır? O qeyd etdiyiniz müayinələr var. Parot hormonun yoxlanmağına gətirib çıxartdım. Ona istəyirəm fikrimi bildirim, bir cərrah endokrinoloq kimi. Həqiqətən, məsələn, bu D vitamin yoxlamağa başlayandan sonra qalxanvari ətraf vəz üzərində aparılan əməliyyatların sayı həddən artıq azalıb. Nəyə görə? Qalxanvari ətraf vəzin hormonu, ifraz elədiyi parot hormon yüksək olan kimi bütün cərrahlar düşünürdülər ki, burada qalxanvari ətraf vəzin hiperpleziyası var və yaxud adenoması var. Bu bütün dünyada belə idi. Və başlayırlar və ultrasəs müayinəsində də əhəlinin nəzərə alsaq ki, 50-60%-ində xırda sayda düyünlər var. Bu düyünlər qalxanvari vəzin arxasında da yerləşə bilər. Aha, demək, qalxanvari ətraf vəzin proyeksiyasına uyğundur. Bu xəstəni götürdülər, əməliyyat edirdilər. Əməliyyat eləyirdilər, qalxanvari ətraf vəzləri normaldır. Bu halda taktika necə idi? 4-də 3-ün kəsib götürüb 4-də 1-in saxlayırdın. Ondan sonra xəstədə qıc olmalar başlayırdı, daha pis problemlər başlayırdı. Halbuki balam bu adamda yoxlayırsan D vitamin çatmazlığı var. Bunu aradan götürürsən parat hormon da düşür. Bax bu məhz birincili olaraq. İlkin olaraq hörmətli tamaşaçılar, mən istərdim bilirsiniz hər bir şeyin başlanğıcını, pionerini qeyd etmək lazımdır. Azərbaycanda tanınmış laboratoriyalar çoxdur. Tam avadanlıqlarla avtomatlaşdırılmış, avadanlıqlarla təchiz olmuş laboratoriyalar da çoxdur ki, hansı ki onlar bax D vitaminin yoxlamaqdan ötürü mənim yadımdadır ki, çox yox. İl yarım, 2 il bundan qabaq insanlarımız xarici dövlətlərə üz tuturdular. Çünki D vitamin ümumiyyətlə baha başa gələn, reaktivləri baha olan bir hormondur ki, burada heç sərf eləmirdi laboratoriyalar onu gətirsin. Çünki müraciət az idi. Məhz endokrin mərkəzi açılandan ilk qarşısına qoyduğu məqsəd odur ki, Azərbaycanda bəlkə də ən çox vitamin D yoxlanılan mərkəzdir. Tam avtomatlaşdırılmış analizatorlarda. Vitamin D-ni artıq
yoxlamaqdan ötürü xaricə getmək lazımdır, endokrin mərkəzin qapısını döymək kifayətdir. Həm qiyməti ucuz, dəqiq və keyfiyyətli və insan bilir ki, artıq burada vitamin D çatılmazlığı var və yaxud yoxdur. Dişat xanımın qeyd etdiyi kimi, o zəncirin hansı halqasında pozğunluq varsa, məhz o müalicə aparılır ki, müalicənin effektivliyini bilsin. Tutalım, xəstədə kalsium normaldır, nə vitamin D yoxlanmayıb, nə parot qarmon yoxlanmayıb. Parot qarmon yüksəkdir, gizli gedir, sümüklər əriyir, əriməkdə də davam edir. Və yaxud vitamin D normaldır, demək ki, xəstə kifayət qədər süd məhsulları qəbul eləmir. Xəstəyə deyirik ki, süd məhsulları çox qəbul eləmir. Doktor, mən hər gün bir stəkan süd içirəm. Amma bir stəkan süddə nə qədər kalsium var, onu xəstə bilmir. Bilə də bilməz, çünki tibb işçisi deyil. Hörmət tamaşaçılar, bunların hamısının incəlikləri var. Dişat xanımın qeyd etdiyi kimi, insan orqanizmi günə gərək ən azı 1200 vahid mikroqram kalsium qəbul eləsin. Sizin içdiyiniz bir stəkan süddə sadəcə 200 qram var. Bəs qalan yerdə 1000, o 1000 defekt olur, çatmamazlıq olur, bədən başlayır sümüklərin əritməyə. Məhz buna görə xüsusilə 30-35 yaşından sonra buna xüsusi diqqət yetirməlisiniz ki, komfortla yaşayasınız. Osteoporoz yaranmasın. Yaranacaqsa da 40 yaşınızda, 50 yaşınızda deyil, 70-80-də yaransın. Ömrünüzün sonuna yaxın yaransın. Həqiqətən acınacaqlı haldır. Xəstələrimiz gəlir 30 yaşında, 25 yaşında baxırsan ki, artıq osteoporoz yaranır. Artıq gör bu adam neçə vaxtı nə kifayət qədər süd məhsulları qəbul eləmir, düşdüyü ailə vəziyyətindən asılı olaraq heç dəniz kərarına getmir, günəş almır və insan 30 yaşında, 40 yaşında gəlir 60-70 yaşındakı qadının göstəriciləri ilə. Həqiqətən tük ürpəticidir. Yəni, bunlar hamısı incə məqamlardır. Bu incə məqamları siz bilməyə bilərsiniz. Bunu bilən həkimlərimiz var və çətin də deyil həkimlərə müraciət etməklə dərdinizi tapa bilirsiniz. Dişat xanım, osteoporoz yarandı və yaxud yaranmadan osteomalyasiya yarandı. Bu hansı əlamətlər var? Hansı əlamətlər var ki, xəstə düşünsün ki, bunda bu problem var? Əsasən, bu çanaq oynağından başlayır proses. Beldə donqarlıq ola bilər, boy qısalması ola bilər. Yəni, bu xəstələr müəyyən bir müddətdən sonra yıxıldıqda və yaxud da ki, hər hansı bir travma aldıqda bunlarda sağalma prosesi uzun müddətə gedir. Yəni, bu proses olduqda artıq osteoporoz var. Bunun qarşısını almaq üçün nə etmək lazımdır? Mütləq şəkildə, yəni, qanda kalsium və D vitamini nəzarətdə olmalıdır daimi surətdə. Xəstələr menopauzadan sonra əsasən xanımlar buna diqqət yetirməlidirlər. Kişilərdə gec yaranmasına baxmayaraq, kişilər də nəzarətdə olmalıdırlar. Qadınlarda klimaksdan sonra lazım gələrsə postmenopauzal qadınlar deməli, bu müddətdə hormon qəbul eləməlidirlər. Hormon qəbul elədikdə də osteoporozun müddətini biz uzada bilirik. Bu da mühüm faktorlardan biridir. Yarandıqdan sonra isə biz nə etməliyik? Profilaktik olaraq nə eləmək olar? Yəni, xəstələrə idman müalicəsi lazımdır. Mütləq gün ərzində kalsiumla zəngin qidalardan çox istifadə olunmalıdır. Fiziki hərəkət, fiziki aktivlik olmalıdır. Gün ərzində ən azı yarım saat müddətində yeriməlidirlər. Əzələ möhkəmliyi olmalıdır. Və xəstələrimizə yaşlı xəstələr olduqlarına görə daha çox düz yerdən istifadə olunmalıdır. Sürüşkən ayaqqabı istifadə eləməli deyillər, kabloqdan istifadə eləmək olmaz. Yəni, hər hansı bir an bunlarda sınıq qırılma riski ola bilər. Və müxtəlif dərmanlar var, hansı ki, şəkər salıcı preparatlardır, antiepileptik preparatlardır. Yəni, bunlardan da istifadə olunması azaldılmalı və yaxud da ki, nəzarətdə olmalıdırlar. Həmin insanların yaşadığı yerlər mütləq işıqlı olmalıdır ki, xəstələr qaranlıqda düşmə halı olmasın deyənə. Dişat xanım, baxın, şikayətləri dedik. Bəzən biz millət olaraq, müsəlman milləti olaraq, yalnız ən ağır vəziyyətdə həkmə üstündür. Və bəzən xəstənin sağlamlığı naminə biz xəstəni qorxutmalıyıq ki, dərdin bilsin ki, xəstəliyinə biganə yanaşmasın. Onun müalicəsini vaxtında aparsın. Bəzən düzdür, bu insanlar tərəfindən çox mənfi hal kimi qəbul edilir. Amma biz işimizi qururuq o peşəmizə, önlüyümüzə sadiq qalaraq. Xəstə üçün ən yaxşı olanını deyirik. Xəstə bizdən incisə də, bizə pis baxsa da, amma biz bunu deyək ki, xəstə öz üzərinə düşsün, sağlamlığının üzərinə. Bu da bizim peşəmizin üstünlüyündən ibarətdir. Bu osteoporozun
vitamin D çatmamazlığını, kalsiyum çatmamazlığını, ümumiyyətlə kalsiyum fosfor mübadiləsi pozğunluğunun hansı fəsadları ola bilər, hansı fəsadlara gətirib çıxarda bilər ki, biz bu siqnalı verək tamaşaçılarımıza. Onlar bilsin ki, vaxtında üzərinə düşməsə, bax bu ağırlaşmalarla qarşılaşa bilərlər. Bax, bu barədə istərdim. Yəni, xəstələrimizdə qırıqlar ola bilər. Birinci, şiddətli ağrılar ola bilər, dözülməz ağrılar ola bilər. Qırıqlar ola bilər, sınıqlar ola bilər xəstələrimizdə. Geç sağalan sınıqlar ola bilər xəstələrimizdə. Yəni, bir xəstə eşidirik ki, ayağına qırıldı, yatağa düşdü və onunla da dünyasını dəyişdi. Yəni, sağalma prosesi uzun müddətdə gedir. Xəstələrdə yaşlı olduğuna görə, sümük əmələ gəlmə prosesi zəiflədiyinə görə, yaşla əlaqədar olaraq, metabolizma zəiflədiyinə görə, yəni xəstələrdə yatağa düşmə riski var bu zaman. Sonra yataq yaralarının əmələ gəlməsinə qədər gətirib çıxardır. Ritm pozğunluqları olur bu xəstələrdə, aritmiyalar olur, bradikardiyalar olur. Yəni, səhvən kardiologla müraciət edən xəstələrimiz olur. Sonda məlum olur ki, həqiqətən də kalsium D vitamin çatışmamazlığı da osteoporoz yaranır bu xəstələrimizdə. Yəni, bu zaman məqsəd odur ki, hər bir müddətdə bu müddəti uzatmaq. Yəni, nə qədər bacarıqsa, nə qədər öz əlimizdədirsə bu müddəti uzatmaq, bundan biz istifadə etməliyik maksimum dərəcədə. Ən azından kalsiumla zəngin qidalardan xəstələrimiz mütəmadi şəkildə istifadə eləməlidirlər. Dilşad xanım, söhbətimizə ara verək, çünki reklam fasiləmiz var. Reklamları izləyək, sonra söhbətimiz davam etdirək. Hörmətli tamaşaçılar, söhbətimizin bu anında bir anonsu sizə çatdırmaq istəyirəm. Məhz Endokrin Mərkəzin kollektivi bu həftənin sonuna qədər aksiya keçirir. Aksiya isə nədən ibarətdir? Osteoporozudan əziyyət çəkən xəstələr bu klinikanın həkim endokrinoloqlarının konsultasiyasından tam pulsuz istifadə edə bilərlər. Bütün həkim qəbulu pulsuzdur. Lazım olan müayinələr isə bilin ki, hamısı həyata keçirilir və qiymətləri də uyğundur, keyfiyyəti isə dünya standartlarına tam cavab verir. Dilşad xanım, söhbətimizi davam edək. Bunun müalicəsinə gəldikdə bizim söhbətimiz bir profilaktik əhəmiyyət kəsb edir. Çünki düzdür, bu xəstəlikdən əziyyət çəkən insanlar var, amma nəzərə alsaq ki, qarşıdan tsunami gəlir. 30 yaşından sonra bütün qadınları bu proses gözləyir və həyat rejiminə fikir verməyən insanlarda, düzgün qidalanmayan insanlarda, düzgün günəş şüaları qəbul etməyən insanlarda, süd məhsullarından kifayət qədər istifadə etməyən insanlarda bu proses 70-dən 80-dan deyil, daha tez qarşılaşacaq. Bu bir kütlədir, bir bunun mütləq profilaktikasına məşğul olmaq, mən elə biləm ki, mütləq vacibdir. Profilaktik olaraq, bax, bizi izləyən tamaşaçılarımıza, gələcəkdə osteoporoz yaranmasın, amma bundan qaçmaq olmaz. İnsan uzun ömürlü olduqca bu xəstəlik qaçınılmazdır. Heç olmasa bunun müddətini uzatmaq üçün və yaxud tutsaq belə bu xəstəliyə, tutulsaq belə, bunun fəsadları üzə çıxmasın deyənə, ağırlaşmaları üzə çıxmasın deyənə, tamaşaçılarımıza nə məsləhət görərsiniz? Birinci xəstələrimiz qidalanmalarına fikir verməlidir. Düzgün günəş şüası qəbul eləməlidirlər. Kalsiumla zəngin qidalardan çox istifadə eləməlidirlər. Deyək ki, vitaminə az miqdarda balıq məhsullarında yumurta da var. Yəni, o qidalarda əsirgəməməlidirlər. May ayından sentyabr ayına qədər həftədə 3 dəfə ən azı 1 saat müddətində günəş şüası qəbul eləməlidirlər. Həmçinin idman hərəkətləri eləməlidirlər. Mütləq yürüş olmalıdır xəstələrimizdə. Yəni, bu cavan yaşdan başlamalıdır ki, əzələ möhkəmliyi olsun. Sonra artıq yəni osteoporoz yaranıbsa, yəni bunu həkim nəzarəti altında, həkim təyinatına uyğun olaraq aparılmalıdır. D vitamini 1500-2000, kalsium 1000-1200 mikroqram arası olmalıdır. Və həmçinin əgər bunlar normaya düşəndən sonra, əgər osteoporoz varsa, bifosfonatlara biz müraciət edirik, bifosfonat müalicəsindən istifadə edirik. Burada da əks göstərişlər çoxdur. Yəni, bifosfonatların qəbul olunması da həkim nəzarəti altında olmalıdır. Yəni, xəstəyə əgər bifosfonat təyin olunubsa, bir yarım saat müddətində uzanmaq olmaz, şaqül vəziyyətdə qalmalıdır, heç bir əlavə dərman preparatı qəbul etməməlidir, bir dolu stəkan suyla içməlidir. Bifosfonatlarla müalicə uzun müddət aparılır, bunların tabletka şəkli və yaxud da ki, iynə şəkli var. Yəni, xəstəyə yanaşma tərzinə görə uyğun olaraq həkim onu təyin edir ki, hansı preparatdan istifadə olunsun. Ancaq hamiləlikdə
bifosfonatlar tam əks göstərişdir və kalsium orqanizmdə az olduqda bifosfonatlar əks göstərişdir. Nəyə görə? Bifosfonatlar özündə kalsiumu orqanizmdən çıxarır. Yəni ona görə kalsium və D vitamini normada olduqdan sonra bifosfonatlarla müalicəyə başlanılmalıdır. Düşünürəm ki, bir efir vasitəsilə xəstəyə xəstəliyini başa salmaq mümkün deyil. Lakin ən azından siqnal veririk tamaşaçılarımıza ki, sizdə bu şey ola bilər bu hallar olarsa. Biz klinika olaraq osteoporozlu xəstələrdə hər D vitamini, kalsium yoxlanmış xəstələrimizə deməli müalicə təyin etməmişdən qabaq osteoporoz broşuraları veririk. Bu broşuralarda hər bir şey aydın şəkildə qeyd olunub, yazılıb, kalsium olan tələbat yazılıb, hansı qidaların tərkibində, gün ərzində nə qədər istifadə olunmalıdır, xəstələrimiz günəş şüası necə qəbul etməlidir. Bunlar hamısı bu kitabçada qısa şəkildə də olsa xəstələrimizin başa düşə cəyə dildə qeyd olunub. Və xəstələrimizə disk verilir ki, bu diskdə idman hərəkətləridir. Osteoporozlu xəstələr, yəni bütün idman hərəkətlərini edə bilməz. Müəyyən çərçivədə müəyyən hərəkətlər var ki, bunlar hamısı qeyd olunub. Və bir də bunu qeyd eləmək istəyirəm ki, artıq çəkili insanlarda osteoporoz varsa əgər, mütləq birinci növbədə çəki atmaq lazımdır. Bədən kütlə indeksi aşağı düşməlidir ki, sonrakı müalicələrin effektivliyi olsun deyənə. Çox sağ olun Dişat xanım. Həqiqətən çox maraqlı söhbətdir və bu bir təqdirə layiqdir ki, Azərbaycanda artıq bu cür tibb ocaqları var. Var ki, məsələyə əsaslı yanaşır. Müayinələrindən tutmuş müalicələrinə və profilaktik tədbirlərinə görə. Məsələn, heç bir klinikada xəstəyə dərman yazılır, get. Amma bir klinika öz vəsaiti hesabına xəstəni evində belə məlumatlandırmaq üçün broşura buraxsın, disk şəklində piçat edib versin ki, gedin buna baxın və dəqiqləşdirin. Çox sağ olun maraqlı söhbətinizə görə. Hörmətli tamaşaçılar, studiyamızın bugünkü qonağı Endokrin Mərkəzin həkim endokrinoloqu Aslanlı Dilşaddır. Və düşünürük ki, bugün biz sizə kifayət qədər maraqlı məlumat verdik osteoporoz barəsində və daha ətraflı məlumat almaq istəyirsinizsə, xüsusilə bu problemdən əziyyət çəkirsinizsə, heç osteoporoz yaranmayıb, məsələn, osteomalyasiyada və yaxud sizdə kalsifosfor mübadiləsi, D vitamin problemi varsa, bu klinikanın həkimlərinə müraciət etməklə bu problemi aradan qaldırmış olarsınız. Və bir daha klinikanın keçirdiyi aksiyanı diqqətinizə çatdırmaq istəyirəm. Bu həftənin sonuna qədər osteoporozdan əziyyət çəkən insanlara həkim endokrinoloqun konsultasiyası tam pulsuz həyata keçirilir. Bu xəstəxanada müayinələr keçməklə sizin bu problemin olub-olmamağı aşkar olunur. Əgər varsa, sizə həm həkim məsləhəti verilir, eləcə də bu problem barəsində sizin başa düşəcəyiniz dildə həm Azərbaycan dilində, həm rus dilində nəşr olunmuş kitabça və disk edəcəyiniz hərəkətlər barəsində disk təqdim olunur ki, siz evdə oturub rahatlıqla bu problemi çözüb, bu problemin qarşısını almaqla özünüz öz həkiminiz olasınız. Dişat xanım, studiyamıza təşrif buyurduğunuza və bu cür maraqlı söhbətlərlə tamaşaçılarımızı məlumatlandırdığınıza görə sizə bir həkim olaraq öz adımdan, eləcə də bizi izləyən tamaşaçılarımız adından dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun. Siz sağ olun. Hörmətli tamaşaçılar, verilişimizin bu anında kiçik bir rubrika haqqında sizə məlumat vermək istəyirik. Endokrin Mərkəz hər verilişimizdə müxtəlif mikroelementlər və vitaminlər haqqında rubrika hazırlayır. Çünki məhz bizim yaşamağımız üçün, bir sıra xəstəliklərdən qorunmaq üçün orqanizmimiz kifayət qədər bəzi vitamin və mikroelementlər almalıdır. Ona görə də hər verilişimizdə bəlli bir vitamin və mikroelementlər haqqında sizə məlumat verəcək. Ona görə də mütləq bizim verilişləri izləməyi unutmayın. Hörmətli tamaşaçılar, bugün sizə orqanizmdə vacib mikroelementlərdən biri olan bir element haqqında danışmaq istəyirəm. Hansı ki, bu sink mikroelementidir. Niyə görə məhz sink haqqında danışmaq istəyirəm? Çünki bir endokrinoloq olaraq biz daha çox hormonlarla çalışdığımız üçün və orqanizmdə bir çox hormonların, bir çox fermentlərin, hormonların əmələ gəlməsində, yaranmasında vacib olan mikroelementlərdən biri də məhz sinkdir. O cümlədən bu hormonlardan biri də şəkər xəstəliyinin, diabetin yaranmasında rolu olan insulin hormonudur. Sink mikroelementi əvvəla qeyd etmək istəyirəm, orqanizmin rolu nədən ibarətdir? Orqanizmin böyüməsində, inkişafında, saç tellərinin, tük tellərinin inkişafında, bağırsaqların normal işləməsində, orqanizmdə
yumurtalıqların kişi orqanizmində prostat vəzinin normal işləməsində bu mikroelementin rolu əvəzsizdir. O cümlədən bir çox qeyd etdiyim kimi fermentlərin hormonların yaranmasına rol olduğu üçün bir çox endokrinoloji xəstəliklərin yaranmasının da profilaktikasında da bu mikroelementin rolu əvəzsizdir. Bəs hansı qidaların tərkibində sink mikroelementi var? Daha çox ağartı məhsullarından, pendirdə, yumurtanın sarısıdır, qırmızı ət məhsullarında, balıqda, paxlalılarda bu mikroelementi rast gəlmək olar. Bu mikroelementin çatışmazlığında hansı problemlər yaranır, hansı xəstəliklər yarana bilər orqanizmdə? Əvvəla şikayət olaraq saç tökülmə ilə gələn, xüsusən də alopesiya, yəni tamamilə keçəliyə kimi gətirib çıxaran bir problemin təməlində bəzən zinc elementinin çatışmazlığı durur. O cümlədən iştahsızlıq, iştahın bir yəni müəyyən dərəcədə təhrif olunması, yəni iyi bilmənin, ağızda dad bilmənin pozğunluğu, bağırsaqda ishal, bağırsaq tərəfindən ishal, həmçinin uşaqlarda boyun inkişafdan qalması, qadınlarda və kişilərdə sonsuzluğun yaranmasında, o cümlədən diabet və şəkər diabet xəstəliyinin və zob xəstəliklərinin də müəyyən dərəcədə yaranmasında hormonal çatışmazlığında bu elementin rolu ola bilər. Zinc mikroelementin məhz qanda səviyyəsini yoxlamaqla onun çatışmazlığı haqqında fikir söyləmək olar və o cümlədən bəs hansı xəstələrə zinc elementi verməklə müəyyən dərəcədə onların şikayətlərini azalda bilərik. Yəni qeyd etdiyim kimi əsas da saç tökülməsi olan, saç tökülmədən şikayət edən qadınlarda və kişilərdə, həmçinin bağırsağında müəyyən problemi olanlarda, çünki bağırsaqda əgər o cümlədən şəkər xəstələrində, diabetdə onlarda ishal, yəni ishal çox rast gəldiyi üçün onlar da salla bədəndə mikroelement itirir. Ona görə bağırsaqda kron xəstəliyi olan və ya da diabeti olan xəstələrdə bu mikroelement çatışmazlığı olduğu üçün və bu şikayət olan insanlarda zinc mikroelementi ilə müəyyən dərəcədə şikayətləri azaltmaq olar. O cümlədən yetişkənlik dövrünə girən ancaq boyu inkişafdan qalanlarda, xüsusən də yəni qeyd etdiyim kimi uşaqlarda, həmçinin hamiləlik dönəmində, süd vermə dönəmində bədən mikroelement itirdiyi üçün bu dönəmdə qadınlara böyük rol ola bilər. Həmçinin bu ferment, yəni bu zinc mikroelementi insulin hormonunun əsasını təşkil etdiyi üçün insulin bədəndə çatışmazlığı olan diabet xəstələrdə bu hormonu müəyyən dərəcədə əmələ gəlməsini artıra bilər. Həmçinin zinc mikroelementi zob hormonlarına olan T4 hormonunun T3-ə çevrilməsində vacib olan fermentin də tərkibini təşkil etdiyi üçün müəyyən dərəcədə bu mikroelement bədəndə az olan və yaxud da bir mikroelementlə zəngin olan qidalarla az istifadə edən insanlarda bu hormonun çatışmazlığına rast gəlmək olar. Ona görə də qalxınvari vəzin, yəni zobun profilaktikasında bu mikroelementin rolu əvəzsizdir. Hörmətli tamaşaçılar, zinc mikroelementi haqqında danışdıqlarımı sizə bildirmək istədiklərim bu qədərdir. Ancaq indi bir həkim endokrinoloq olaraq məhz bugünkü mövzumuza, yəni bir həkim məsləhətləri olduğuna görə buna uyğun olaraq bir neçə məsləhət fikrimi bildirmək istəyirəm. Ümumiyyətlə bizim yəni sahəmizdə endokrinologiyada yəni biz daha çox hormonlarla əlaqəli işlədiyimiz üçün, yəni sahəmiz bu olduğu üçün və daha çox bizdə problemlər, yəni endokrinoloji problemləri olan xəstələr daha çox artıq çəkisi olan insanlar olur. O cümlədən yəni buna toxunmaq istəyirəm ki, əgər artıq çəkisi olan insanlarda və xüsusən də iştahı çox olan, yəni iştaha və ya da müəyyən bir şirin qidalara meyli olan və çəki almağa meyli olan insanlarda hətta bir endokrinoloji problemin yatdığı düşünülə bilər və xüsusən də yəni dünyanın bir növ deyək çox hal-hazırda artmaqda olan xəstəliyi olan şəkər xəstəliyi bu insanlarda digər insanlardan qat-qat rast gəldiyi üçün, yəni xüsusən də çəkisi olan insanların, irsiyyətində şəkər xəstəsi olan insanların mütləq şəkildə şəkər xəstəliyi istiqamətində ildə bir dəfə nazı yoxlanmasını tövsiyə edirəm. Çünki məsələn yanımıza gəlir pasiyentlər 40 yaşında, 50 yaşında və onlar qeyd edir ki, mənim anamda da, atamda da şəkər xəstəliyi var. Ancaq indiyə kimi heç yoxlanmısınız mı sualına? Heç vaxt yoxlanmamışam, yəni cavabı verdikdə. Yəni bu çox məyus edici bir haldır. Çünki şəkərin mənbəyində irsiyyət çox böyük rol oynadığı üçün bu xəstəliyə görə insanların müəyyən dərəcədə yoxlanmalarını tövsiyə edirəm. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bax belə, hörmətli tamaşaçılar.
Antivirus proqramının osteoporoza həsr olunmuş bugünkü buraxılışı da bu cür sona çatdı. Biz sizə düşünürəm ki, məlumat verə bildik. Amma bu məlumatdan nə qədər nəticə çıxartdınız, bunun qiymətini siz verin. Sağlamlığınıza fikir verin. Sağlamlığınıza fikir verin ki, sümükləriniz möhkəm olsun. Möhkəm olsun ki, ayaq üstə möhkəm dura biləsiniz. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşənədək.